Oktyabrın 28-i akşam saatlerinde Səbail rayonu Badamdar qəsəbəsi ərazisində qaya parçalarının Bakı kənar dairəvi yoluna doğru uçqun təhlükəsi yaranıb. Avtomobillerin olduqca intensiv hərəkət etdiyi Bakı kənar dairəvi yolunda təhlükəsizliyin təmin olunması məqsədilə nəqliyyat vasitələrinin hərəkəti fasilələrlə məhdudlaşdırılır. Hadisə ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidməti və Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal əraziyə cəlb olunub. Günün erkən saatlarında Fövqəladə Hallar Naziri General Polkovnik Kemaləddin Heydarov hadisə yerinə gəlib. Uçqun təhlükəsi olan qaya parçalarının ərazidən götürülməsi ilə əlaqədar görülən işlərlə yerində tanış olan nazir aidiyyatı üzrə tapşırıqlar verib. Nazirliyin əməkdaşlarıyla yanaşı Daxili İşlər Nazirliyinin, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin və digər müvafiq qurumların əməkdaşları da koordinasiyalı şəkildə təhlükəsizliyi təmin edirlər. Eyni zamanda uçqun riski olan qaya parçaları yamacdan götürülür. Təhlükə yaradan qaya hissələrinin götürülməsi zamanı qısa intervallarla da olsa nəqliyyat hərəkətinin dayandırılması yolda sıxılığın yaranmasına səbəb oldu. Təhlükə varsa yəqin ki nəqliyyatın hərəkəti dayandırılmalıdır. Zəruri tədbirlər görməlidir. Yəqin ki, aidiyyatı qurumlar lazım olan fəaliyyəti yerinə yetirirlər. Çox gözləmişsiniz tıxacda. Xeyr, indi gəldik. Təbii fəlakət də oldu da, o yağışlardan sonra baş verir torpaqlar, işte boşalır, yüngülləşir. Ona görə o daşlar da ki, axıb gəlir. İndi hansı axıb, bir ikisi axıb, amma daha elə bir şey inanmıram olsun bir də. Çox gözləmişsiniz tıxacda. Xeyr, indi gəlmişəm. Bizə görə yaxşı eləyirlər. Keçərik, xata törənər. Səbirli olmaq lazımdır. Bizə xeyirdir, xatadan uzaqlaşarıq. Təhlükə riski nəzərə alınaraq görülən bu qabaqlayıcı tədbirlər sayəsində bir neçə irili xırdalı qaya hissələri yola düşsə də, heç bir avtomobil zərər görmədi. Qaya sürüşməsinin baş vermə səbəbləri ilə bağlı açıqlama isə Geoloji Kəşfiyyat Agentliyinin İdarə Heyətinin sədri Əli Əliyevdən gəldi. Onun sözlərinə görə bu sürüşmə prosesi olmasa da eksogen geoloji prosesin bir növüdür. Yamacın yuxarı hissəsində mövcud karins şəkilli suxur komplekslərindən 6,5 metr uzunluğunda bir hissəsi qırılaraq bəlli bir səviyyədə çökməyə məruz qalmışdı. Bu suxur kütləsini müvafiq tədbirlər icra edilməklə xırdalamış və ərazidən çıxarmışdır. Qeyd edək ki, Bakı kənar dairəvi avtomobil yolunun 6-cı kilometrliyinin sol tərəfindəki yamacında qaya parçasının 6,5 metr uzunluğundakı bir hissəsi qırılaraq yola doğru sürüşüb. Ərazidə qırılan suxur kütlələrinin götürülməsi istiqamətində tədbirlər davam etdirilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.